Şuşa Xankəndi Laçın yolunda keçirilən ekoloji aksiyada təbii ki media nümayəndələrinin də rolu danılmazdır. Orada aksiya iştirakçılarıyla paralel olaraq onlar da Azərbaycanın müxtəlif media qurumları, jurnalistlər də orada gecə gündüz öz fəaliyyətlərini davam etdirirlər. Təbii ki Space televiziyasının xüsusi müxbirləri də oradaydı. Hazırda bizim studiyamızdadılar. Kamil Eldaroğlu və Ayşə İstazadə, hoş gəlmisiniz. Siz artıq əvəzlənmişsiniz, bizim digər qrupumuz ora gediblər və biz indi onlardan, ümumiyyətlə bu günlər ərzində orada nələr baş verdi, hansı tələblər irəli sürüldü və təbii ki, ümumi atmosfer haqqında danışacağıq. Öncə başlayaq sizdən. Kamil, ümumi mənzərə necə idi ilk gündən bu yana? İlk gündən bu günə dək, mən deyərdim ki, apardığımız müşahidələr zamanı həmin aksiyanın keçirildiyi ərazidə fəallar tərəfindən bir dəqiqə də olsun sakitliyə hökmranlıq etmir. Aksiya iştirakçıları haqlı olaraq öz tərəflərini irəli sürürdülər və gün ərzində də bu aksiya iştirakçılarının tələbi demək olar ki, dəyişirdi. Əslində, aksiyanın keçirilməsində məqsəd, gəlin, mən istərdim əvvəlcə bu Xankəndi, Şuşa, Laçın yolunun strateji əhəmiyyətinə toxunaq, daha sonra aksiya niyə keçirilir, ona toxunaq. Bilirsiniz, bu yolun strateji əhəmiyyəti olduqca vacib məqamdır. Xankəndi var, Xankəndidə yaşayan ermənilər var, hansı ki onlar artıq Azərbaycan vətəndaşlarıdır və bu Laçın yolundan istifadə edən, Ermənistandan gəlib öz doğmalarını görmək istəyən erməni vətəndaşları var. Amma yola 10 noyabr üç tərəfli bəyanata əsasən Rusiya sülh məramları nəzarət edir. Sual doğuran əsas məqamlardan biri də budur. O yoldan həqiqətən də humanitar məqsədlər üçün mü istifadə olunur? Ən vacib məqamlardan biridir və bizim bugün orada aksiya keçirməyimizin əsas səbəbi və bu aksiya iştirakçılarının tələbi də bundan ibarətdir ki, oradan sülh məramlarının dayandığı postlardan məhz humanitar məqsədlər üçün istifadə olunmur. Əksinə, Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazilərdə ermənilər tərəfindən konkret olaraq Azərbaycanın təbii sərvətləri talanır, qarət olunur, aparılır. İkinci, üçüncü ölkələrdə bu satılır, istismar edilir. Eyni zamanda həmin yoldan silah-sursat keçirilir ki, bu da Azərbaycanın həm mülki əhalisi üçün, həm hərbiçilər üçün olduqca təhdid doğurur və gün ərzində bu aksiyalarda tələblər, aksiya iştirakçılarının səsləndirdiyi fikirlər dəyişir və əsasən də onlar sülh məramlıların komandiri Andrey Volkovun əraziyə gəlməsini istəyirlər. Çünki o gəlməlidir, sülh məramlı bizim aksiya iştirakçılarının suallarını cavablandırmalıdır. Bilirsiniz, yalnız orada qızıl, dəmir yataqlarının istismarı deyil, eyni zamanda bizim meşə sərvətlərimiz var, hansı ki, nadir ağaçlar var, onlar da həmin ərazilərdə artıq kəsilir, satılır, yox olur, artıq tükənmək üzrədir. Siz bilirsiniz ki, Arayik Artunyan və Ruben Vardanyan tərəfindən Xankəndidə yaşayan ermənilər konkret olaraq alət kimi istifadə olunur onlardan və onların təşəbbüsü nəticəsində həmin şəxslər faktiki olaraq özləri də bilmədən ekoloji terrorun qurbanı olurlar, mina terrorunun qurbanı olurlar və artıq son günlər Ermənistan media segmentində belə bir fikir formalaşıb ki, Azərbaycanlı aksiya iştirakçıları, ekofəallar Xankəndi, Şuşa-Laçın avtomobil yolunu bağlayıblar. Amma həmkarım Ayşə də bunu təsdiqləyə bilər ki, bizim orada olduğumuz müddətdə biz o yolun bağlı olduğunu görə bilmədik. O yol sadəcə olaraq hər iki tərəfdən, həm Xankəndiyə düşən istiqamətdə, həm Laçın istiqamətində qalxan istiqamətdə Rusiya sülh məramları tərəfindən həm BTR-lər vasitəsilə, eyni zamanda ağır hərbi nəqliyyatlar nəqliyyat vasitəsilə yolun hər iki tərəfi bağlanıb. Bizim ekofəallar isə sadəcə olaraq yolun müəyyən bir hissəsində çadırlarını qurublar, aksiyalarını davam etdirirlər və bildirirlər ki, onların tələbləri yerinə yetirilməyənə qədər hansı hava şəraitindən asılı olmayaraq orada o aksiya davam edəcək və ekofəalların səsləndirdiyi əsas məsələlərdən biri də Xankəndində yaşayan dinc ermənilərlə heç bir problemin olmamasıdır. Həqiqətən də biz bunun şahidi olduq ki, yəni adamların konkret olaraq ermənilərlə heç bir problemi yoxdur. Sadəcə olaraq Xankəndidə yaşayan ermənilər o yoldan indinin özündə də rahatlıqla istifadə edə bilərlər dinç məqsədlər üçün. Siz görürsünüz orada avtomobillər gedir. Orada ekofəallar, ümumiyyətlə vətəndaş cəmiyyətinin üzvləri də bir tələblə, daha bir tələblə irəli sürdülər ki, o Xankəndində yaşayan ermənilərin özləri də gəlirlər onların sosial problemlərini, humanitar problemlərini Azərbaycan tərəfi, yəni həll eləyə bilər. Kömək eləyə bilərlər. Hətta bu tələblərdə belə şüarlar da var idi və Azərbaycan tərəfi, Azərbaycan orada iştirakçıları, ekofəallar bu tələbləri də irəli sürürdülər. Daha doğrusu, onlara müraciət edirdilər ki, yəni gəlin, yollar açıqdır, daha doğrusu, yolları bağlayan Azərbaycan yox, sülh məramlılardır. Biz sizə hər cür humanitar, sosial məsələlərdə kömək etməyə hazırıq.
Təbii ki, aksiyanın belə deyim, ümumi formatı dinç aksiyadır. Bəli. Orada hər hansı bir güc tətbiq eləmək də mümkün deyil. Və mən istərdim, onu soruşum səndən. Orada aksiyanı keçirən insanlar konkret olaraq kimlərdir? Təbii ki, bu biz əslində bütün dünyaya çağırış kimi bildirmək istəyirik ki, yəni orada sadəcə dinç insanlardır, ekoaktivistlərdir və digərləri. Orada kimlər var? Orada media nümayəndələri var, yəni prosesi işıqlandırırlar. Orada qeyri-hökumət təşkilatının rəhbərləri var, ictimai şuraların belə deyək, nümayəndələri var, üzvləri var. Eyni zamanda biz orada Qarabağ qazilərini gördük, biz orada gəncləri gördük, ekofəalları gördük, universitet tələbələrini gördük, Qarabağda olan hətta şəhid analarını gördük, şəhid ailələrindən orada nümayəndələr var idi və bütün bunların əslində çərçivəsində diqqətimizi daha çox çəkən məqam buydu ki, bizim əslində orada gördüyümüz mənzərə 44 günlük vətən müharibəsində xalqımızın, o cəmiyyətin, Azərbaycanın o birliyi, bütövlüyü var idi. Bax, biz həmin prosesin, belə deyək, daha bir nümunəsini gördük orada. Kamil də qeyd elədi, hava şəraitinin həqiqətən də Şuşa çox möhtəşəm, çox gözəl bir yerdir və orada, yəni, axşama doğru artıq hava soyur, amma buna rəğmən orada od, ocaq qalanmışdı, o ocaq hamımızı, belə deyək, isidirdi. Yəni, heç kim yerindən tərpənmək istəmir, ta ki, Azərbaycan o QHT nümayəndələrinin, ekofəalların tələbləri yerinə yetirilməyənə qədər heç kim oradan tərpənmək istəmir və hamı sülhməramların komandanı Volkovun ora gəlməyini istəyir, ona belə deyək də, özlərinin suallarına cavab istəyirlər və Azərbaycanın bu dinç aksiya bir daha göstərir ki, Azərbaycan əslində sülh tərəfdarıdır. Azərbaycan sülh istəyir və orada biz olduğumuz müddətdə axşam 44 günlük müharibənin rəmzi olaraq havaya göyərçinlər uçuruldu. Bu, həqiqətən bir daha göstərir ki, bizim yəni orada sənin də qeyd elədiyin kimi heç bir başqa siyasi məqsəddən söhbət gedə bilməz. İnsanların istəkləri birdir, ekoloji cinayətkarlığa son qoyulsun. Aksiyanın 4-cü, 5-ci günündə tələblər dəyişdi və o tələblərin içində bir başqa bir məqam da əlavə olundu ki, sülh məramların yerləşdiyi bütün ərazilərdə Azərbaycanın müvafiq dövlət qurumlarının, burada Daxili İşlər Nazirliyindən söhbət gedir, Dövlət Sərhəd Xidməti, Dövlət Gömrük Komitəsinin əməkdaşlarından ibarət postlar təşkil olunsun və həmin postlarda da sülh məramlarla birgə, yəni sərhəd postlarında Azərbaycan ərazilərinə qanunsuz silah, qanunsuz belə deyə texnika, eyni zamanda mina daşınmasının qarşısı alınsın. Çünki bu həftə özünüz bildiniz, daha bir üzücü bir olay yaşadıq Kəlbəcərdə, yenə mina terroru baş verdi. 8 nəfər o hadisədə belə deyək, bir nəfər həlak oldu, 7 nəfər yaralandı və bütün bu hadisələr göstərir ki, həmin yoldan o Laçın dəhlizindən ermənilər post müharibə dövründə mina belə deyək, terroru yaratmaq üçün istifadə ediblər və indi bizim də tələbimiz budur ki, həmin yoldan mina terrorunun qarşısı alınsın. Mübarizə əzmindən danışdıq bizim insanların, bəli, hansı ki 44 günlük vətən müharibəsinin üzərindən 2 il keçməsinə baxmayaraq bizim insanlarımızın o əzmi hələ də qalmaqdadır və təbii ki, biz bütün regiona da onu orada göstərə bilirik. Qısa-qısa sizin fikirlərinizi almaq istəyirəm buna bağlı. Nəticəni necə görürsünüz? Bir jurnalist olaraq orada olduğunuz dönəmdə necə fikirləşirsiniz? Nəticə hara qədər gedib çıxacaq? Mən belə hesab edirəm ki, bu aksiyada nəticə konkret olaraq bizim belə deyək, aksiya iştirakçılarının tələbləri yerinə yetirilməyənə də dayanmayacaq və ona görə də ən qısa zamanda Rusiya sülh məramlarının komandiri həmin əraziyə gəlməli və bizim aksiya iştirakçılarının tələbini yerinə yetirməlidir və mən qısa bir haşiyə çıxaraq bildirmək istəyirəm ki, 1-ci Qarabağ müharibəsindən həmin yolunu vasitəsilə Azərbaycanın keçmiş işğal olunan ərazilərində 1 milyondan çox mina daşınıb, bastırılıb və həmin minanın biz həm müharibə dönəmində ağır nəticələrini gördük, müharibədən sonra da gördük və 44 günlük vətən müharibəsindən sonra təsəvvür eləyin, yenə həmin yol vasitəsilə Azərbaycan ərazilərinə mina daşınıb və az öncə həmkarım Ayşə da vurğuladı, Kəlbəcərdə o mina partlayışı, olayın baş verməsi. Təsəvvür eləyin, orada tapılan digər minalar isə istehsal tarixi 2021-2022-ci illəri əhatə edir. Bu isə o deməkdir ki, Rusiya sülh məramları faktik olaraq olduqları postda öz məramlarına uyğun xidmət aparmırlar. Bir məramsızlıq göstərirlər. Düşünürəm ki, onların da məramsızlığının cavabı olacaq. Bir nəticəsi olacaq. Bəli, hədd bilmək gözəl bir şeydir. Biz həddimizi bilirik. Düşünürəm ki, onlar da öz həddini və səddini bilməlidir. Təbii ki, bütün dünyaya göstərdiyi əslində ki, biz millət olaraq, xalq olaraq öz ərazimizdə baş verən hər hansı bizim əleyhimizə olan prosesləri təbii ki, hər zaman səsimizi çıxardacağıq. Əlbəttə ki, ora bizim suveren ərazimizdir, ora bizim
bizim torpağımızdır. Biz 2 il bundan öncə qəhrəman oğullarımız sayəsində, qardaşlarımız sayəsində, həmin torpaqları, şəhidlərimiz sayəsində azad eləmişik və indi bizim tam haqqımız çatır ki, biz tələb eləyək ki, bizim ərazilərimizdən qanunsuz heç bir nə silah sursat, nə mina daşınmasın və bununla bağlı da cəmiyyətin mövqeyi aydındır. Bir neçə gündür davam edən bu aksiyalar davam bunun bir daha nəticəsini göstərdi. Mən də elə Kamilin sözlərinə şərik olaraq o fikrin üzərində dayanıram ki və əminəm ki, Azərbaycanlı ekofəalların, mütəxəssislərin deməli, tələbləri yerinə yetiriləcək. Yəni, biz bu aksiyadan bunu müşahidə elədik və Sülhməramların komandanı mənə ilə gəlir ki, gələcək və onların suallarını cavablandıracaq və burada da yenə də biz qalib olacaq. Hər birinizə təşəkkür edirəm. Təbii ki, oradakı aksiya iştirakçılarına paralel olaraq siz də o əziyyəti çəkdiniz, gecə yatmadınız. O soyuğu da bir növ, belə deyim, o Şamın o soyuğunu da orada görə bildiniz gecə gündüz. Nə xoş bizə. Uğurlar sizə, təşəkkür edirəm. Qarşı gündəm bir neçə dəqiqədən sonra davam edəcək.